Filipino. Yaxşı anlaya bilmirəm. Testi də işlədim, müəllimə çox pis oldum. 40-dan 22-sini düz yaza bildim. İndi o mövzuya istəyirəm görüm. İş üsulları, dış üsulların biraz burayda çətinlik çəkirsən ona görə. Yaxşıdır, gəlmə. 40 sualın 22-sini yazmışam. Atmağa da utandım, eyvallah. Elə oxuyuram yenə, nəsə anlaya bilmirəm. Sən o zaman. Bir neçə müəllimə keçdən sonra soruşarsınız məndən yenə. Zəhmət olmasa. Müəllimə, buyurun, zəhmət olmasa. Allahınız xeyir olsun, çox sağ olun. Siz necəsiz? Başlayaq planlaşdırmanı sual cavabı. Mənə deyin görüm, dedi ki, illik plan hazırlayarkən müəllimin ilk atacağı addım nədir? Birinci müəllim planlı olmalıdır. İlk öncədən planı qurmalıdır da. Müəllim məsələn nəyə baxır, məsələn orada müəllimin işini sistemli şəkildə aparmalıdır ki, yəni müəllimin yol xəritəsidir da plan. İndi bax, deyirik ki, müəllimin bu planı qurması üçün ilk atacağı bir addım var. Müəllim təqviminə baxır, metodik vəsaitindən istifadə edir. Sonra orada sinif üçün təlim nəticələrini müəyyən edir müəllim. O da illik plandır. Bunu istəyirdim sizdən. İlk atacağı addım sinif üzrə təlim nəticələrinin müəyyən olunmasıdır. Sizdən soruşanda ki, müəllimin illik plan hazırlayarkən ilk atacağı addım nədir? Sinif üzrə təlim nəticəsinin müəyyən. Neçə cür planlama var? 2 cür planlama var. Müəllimə 2 növ var. İllik planlama, bir də cari. Gündəlik planlama. İllik planlama nədir? Kim tərəfindən tərtib olunur? İllik planlamada burada illik planlama il ərzində müəllimə orada məsələn təlim nəticələri müəyyən edilir. Sonra bir il ərzində görüləcək işlər nəzərdə tutulur ki, həm də burada fənni tədris etmə. Orada qiymətləndirmə var idi, müəllim tərəfindən təşkil olunur. İllik plana nələr daxildir dedik? Burada müəllimə standartlar idi, mövzu. Əla, daha sonra? Saatdır, tarixdir, qiymətləndirmədir, inteqrasiyadır. Bəli, mövzu, tədris vahidi, yəni bölmə, resurs, qiymətləndirmə, tarix, standart, bunlar daxil edilir. Ümumiyyətlə, deyə bilərim ki, məsəl üçün, Azərbaycan Respublikası üzrə bir dənə standarta əsasən hazırlanır illik plan, yoxsa yox? Yox, müəllimə, deyə bilməm. Çox. Bəli, məktəbdən məktəbə dəyişə bilir. Yəni, hər ilin, məsələn, elə məktəb var ki, məsələn, hər hansısa bir plan əsasında hazırlatdırır illik planını. Yəni, məktəbdən məktəbə dəyişir. Daha sonra, deməli, illik planı hazırlayarkən deyirdi ki, müəllim hansı strategiyadan istifadə edir? Burada hansı strategiya? Təlim strategiyadan deyirdi ki, həm illik, həm gündəlik biz hazırlayarkən hansısa strategiyadan istifadə edirik. Qiymətləndirmə müəllimə var idi hər ikisində. Geriyə planlama. Geriyə planlama strategiyasından istifadə edirik. Geriyə planlama strategiyasının ardıcılığı necə idi? Geriyə planlama ibarət idi də. Bunun ardıcılığı necə idi? Onun birinci yadma düşəcək. Sinif üzrə təlim nəticəsi, ümumiyyətlə təlim nəticəsi. Sonra təlim nəticəsi, ümumi qiymətləndirmə. Öyrənmə. Öyrənmə fəaliyyəti. Bir də təlim nəticəsi qiymətləndirmə. Geriyə planda dəyişiklik edə bilirik biz. Geriyə planda müəllimə burada məncə müəllimə xeyr. Geriyə plan dedim, üzrlə hesab edim. İllik planda dəyişiklik edə bilirik biz.
İllik planda bəli müəllimə dəyişiklik eləyə bilərik. Yəni il ərzində yəni müəllim orada dəyişiklik eləyə bilər. Hansı dəyişiklik edə bilərik? Biraz tez-tez danışaq. Burada müəllimə məsələn demişdiniz, məsələn sonda dərsin mövzusunu məncə dəyişə bilərik. Məsələn, hansı mövzuda, geniş spektrli mövzuda şagird dərsi, yəni həmin mənimsəməyib, digər saatdan alıb bir dənə saat, məsələn, buna verib əlavə olaraq dərsi keçə bilərik. Vaxt bölgüsündə dəyişiklik edə bilərik. Ne bilim, bayram gününə düşüb, məsəl üçün, deyək ki, eyni mövzudursa, yəni bir-birinə əlaqəli mövzudursa, birləşdirə bilərik. Standartlar qrupuna əlavə standart yaza bilərik. Məsələn, deyək ki, bir dənə, onu da özümüzdən yazmırıq, onu da metodik vəsaitdən istifadə etmiş oluruq. Daha sonra dedik ki, öyrənmə fəaliyyəti nəyə xidmət edir? Təlim nəticələrinə, qiymətləndirmə. Bəli, öyrənmə fəaliyyəti də qiymətləndirmədə təlim nəticəsinə xidmət etmiş olur. Bax, resurs qiymətləndirmə, belə deyək də, resurs inteqrasiya, istifadə etmiş olduğumuz iş üsulları, iş formaları, bunlar hansı hissəsinə aiddir geriyə planlamanın? Bunlar müəllimə, qiymətləndirmə hər ikisində də var idi. Onu demirəm. Bax, deyirəm ki, resurs, deyək ki, inteqrasiya, iş üsulları, iş formaları, bunlar hara aiddir? Yəni, bu üç hissədən birinə aiddir öyrənmə fəaliyyəti, qiymətləndirmə və təlim nəticəsi. Bu, istifadə etmiş olduğumuz nüanslar, dərsdə istifadə... Planlaşdırmada müəllimə öz əksini tapırdı da. Hara aid idi? Bu, geriyə planlamanın üç hissəsindən bir hissəsinə aiddir. Bax, deyirik ki, burada resursdur, inteqrasiyadır, istifadə etmiş olduğumuz iş üsullarıdır, iş formalarıdır. Bax, öyrənmə fəaliyyəti, qiymətləndirmə, təlim nəticəsi. Bu üç hissədən hansına aid ola bilər? Bunlar müəllimə, öyrənmədə də. Bəli, öyrənmə fəaliyyətinə aid edilir. Biz şagirdi bunlar əsasında öyrətmiş olur. Daha sonra, qiymətləndirmə hansı planda öz əksini tapır? Qiymətləndirmə müəllimə hər ikisində də var. Mövzu? Mövzu da müəllimə. Bəli, hər ikisində də var. Baxın, bəzən belə suallar da, basit, sadə suallar da salırlar və bir neçə dəfə də salıblar. Məsəl üçün yazır ki, hansına aid edilir? Məsələn, variantlar verir, hər ikisi sözü də var orada. Hətta ki, mövzu da, qiymətləndirmə də bu hər ikisinə aid edilmiş olur. Daha sonra, gündəlik plan hazırlayarkən müəllimin ilk atacağı addım nədir? Gündəlik plan hazırlayanda da müəllimə, gündəlik dərsin müəllimə yazır da, məsələn, deyim, 1-45 dəqiqə ərzində keçirmiş olduğu fəaliyyətlər nəzərdə. Və burada da, ümumiyyətlə, biz məqsədi əvvəlcədən müəyyən edirik, yoxsa necə? Bəli, dərsin məqsədini əvvəlcədən təlim nəticəsinə uyğun qoyulur. Biləm ki, reallaşması nəzərdə tutulan əsas standart hansı planda cəhçisini tapır? Əsas standart yox, müəllimə, alt standart olmalıdır. Bu da imtahana düşən məqamdır. Səhv fikri müəyyən edin, yazır, reallaşması nəzərdə tutulan əsas standart. Əsas standart deyil də alt standart. Daha sonra, dərsin məqsədi hansı plandadır? Dərsin məqsədi müəllimə gündəlikdədir. Təlim nəticəsi bəs? Təlim nəticəsi də... Adının göründüyü üçün təlim nəticəsi. İllik planlarda da. İllik plana aid edilmiş olur. Mən sizə planlamanı verəndə deməli, motivasiya falan refleksiya atmışdım, yoxsa atmamışım bunlar? Müəllimə, əsasda var idi, bəli, motivasiya. Motivasiya nədir? Motivasiya müəllimə, dərsi öncədən, yəni müəllim şagirdə içəri girəndə, yəni motivasiya verməlidir, yəni nətər deyəm, dərsin motivasiya qurmalıdır, öyrənmə. Yəni, şagirlərə dərsi cəlb etməlidir. Yəni, bizim motivasiya müəllifimiz yaxşı alınıbsa, işimizin 50%-i
yaxşı alınmış olub. Bax, deyirəm ki, şagirdlərin biliklərinin qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürülməsidir. Motivasiyadır, yoxsa refleksiya? Müəllimə, o Qısa müddətli refleksiya. refleksiya. Deyirəm, şagirdləri qarmağa keçirmək kimidir. Müəllim, o motivasiya olardı. Motivasiyadır. Çünki şagirdləri dərsə cəlb edirik. Motivasiya söhbət gedir. Deyək ki, Nərminə müəllim, tutaq ki, bu gün qruplarla iş aparırsınız. Bunu nəyin əsasında edirsiniz? Qruplarla iş edirsiniz. Bəli, bunu nəyin əsasında edirsiniz? Mən orada yəni şeydir da, şagirdləri birinci Bax, qruplarla iş təşkil etmişsiniz. Bunu məsələn özünüz üçün oturdunuz, dediniz ki, mən gedirəm sabah qruplarla iş təşkil edəcəm, yoxsa bunu nəyəsə əsasında etdiniz? Bunu mən əvvəlcədən planlayıram, bir də öyrənmə fəaliyyətinə əsasən. Təlim nəticəsinə əsasən. Təlim nəticəsinə əsasən biz öyrənmə fəaliyyətimizdir. Bəs nəyə görə deyirik ki, qiymətləndirmə də, öyrənmə fəaliyyəti də nəyə xidmət edir? Onlarda mənim təlim nəticəsinə. Bəs bu cür qruplarla işi təşkil edirəmsə, mən nəyin əsasında edirəm? Təlim nəticəmizin əsasında. Məsəl üçün, otduğum yerdə fikirləşmirəm ki, çay içəcəm, sabah gedəcəm, girəcəm sinifə, qruplarla iş təşkil edəcəm, yəni fərdi şəkildə edəcəm, ya və yaxud cütlərlə iş edəcəm. Əlbəttə ki, yox. Biz bunu təlim nəticəmiz nədir? Məqsədim nədir? Bu məqsədə əsasən də işimi qurmuş oluram. Cümlə kökləri nədir? Cümlə kökləri mənim burada nətədir? Bu üsul məsələn şagirdləri düşünməyə sövq edir də, danışmağa, düşünməyə. Bəli, hazır şəkildə verilir, şagirdlərin bir-biri ilə danışmasına, düşünməsinə, dialog qurmasına gətirib çıxarılmış olur. Belə, çox sağ olun, Nərminə müəllimə, biraz diqqətli olun, planlaşdırmadan da bəzən miqyas suallar, bəzən yox düşür, bir dənə də olsa planlaşdırmadan verilir. Baxın, bax, deyirlər ki, əsas mövzular hansılardır? Bilik taksonomiya mövzularıdır, təfəkkür mövzusudur, inteqrasiyadan düşür və planlaşdırmadan da düşür, qiymətləndirmədən də bir dənə də olsa verirlər, iş üsullarından da düşür. Ümumiyyətlə, məsələn, deyə bilmərik, hər hansı bir mövzuda oxumayın düşmür. Hamısı mövzunu oxumalıyıq. Lakin, məsələn, yeni mövzular var ki, bunların üzərində daha möhkəm dayanmalıyıq. Planlaşdırmadan da həmişə düşmüş olur. Belə, keçək digər müəllimimizə. Sağ olun. Özür istəyirəm, keçən il formativ qiymətləndirmə düşmüşdüm. Olar. Deməli, Nərmin müəllimədən başqa kim var? Cünay müəllimə, buyurun. Salam müəllimə. Vaxtınız xeyir olsun. Cünay müəllimə, dedik ki, illik plan hazırlayarkən müəllimin ilk atacağı addım nədir? Təlim nəticəsini müəyyən etməlidir. Təlim nəticəsinin, illik təlim nəticəsinin müəyyən olması, yəni sinif üzərindən. Daha sonra, siz mənə deyin görüm, neçə cür planlama var? 2 cür, bir perspektiv, yəni illik planlaşma, bir də gündəlik cari planlama. Planlama nədir? Planlama, yəni müəllimin keçəcəyi, tərcih edəcəyi dərs. Bəli, işin sistemli şəkildə. Nəyi öyrətməlidir? Bəli, işini sistemli şəkildə qurması üçün istifadə olunan bir vasitədir. Baxın, dedik ki, illik plan. İllik plana nələr daxildir? Nələr daxil edir? Təlim nəticəsi, qiymətləndirmə uydumu? Mövzu, alt standart. Mövzu, alt standart, saat, tarix, tədris vahidi. Bunlar qiymətləndirmədir, resursdur. Bunlar da qeyd oluna bilər. Ümumiyyətlə, deyə bilərim ki, məsəl üçün, vahid bir planlama üzərindən gedirik. Xeyr, müəllimə. Məktəbdən məktəbə dəyişir. Yəni, planlamanın formatı vahid deyil. Elə bir nüanslar da düşsə, bilin ki, bunlar səhv fikirdir.
Daha sonra siz mənə deyin görüm. Deməli, planlamada hansı strategiyadan istifadə edirik? Deyirik ki, həm illikdə, həm gündəlikdə biz bunu istifadə etmiş oluruq. Strategiya, yəni qiymətləndirmə. İllik planının hazırlamasında hansı strategiyadan istifadə edirik? Strategiya. Təlim nəticəsi. Geriyə. Geriyə planlama. Bəli, geriyə planlama. Ardıcıllığını sayaq. Ardıcıllıq. Geriyə planlamanın ardıcıllıq. Bax, birinci nə olacaq? Təlim nəticəsi. Təlim nəticəsi, qiymətləndirmə, bir də öyrənmə fəaliyyəti. Bəli, təlim nəticəsi, qiymətləndirmə və öyrənmə fəaliyyəti. Ardıcıllıq şərtdir deyilsə, əlbəttə ki, şərtdir, mütləqdir, ardıcıl şəkildə. Yəni, birinci təlim nəticəsini müəyyən etməliyik, müəllimə, qiymətləndirməliyik, bir də sonra öyrənmə fəaliyyəti. Yox, təlim nəticəsini müəyyən edirik. Bəs nəyə görə deyirik ki, öyrənmə fəaliyyəti təlim nəticəsinə xidmət edir. Qiymətləndirmə də təlim nəticəsinə xidmət edir. Ardıcıllığı şərt olaraq qoyuruq. Lakin, axırdan başlayırıq. Əvvələ gedirik. Təlim nəticəsini müəyyən etdik, məsələn, şagirdlərə elan etdik ki, sizdən bu biliyi, bacarığı gözləyirik sonunda. Nə edirik? Başlayırıq öyrənməyə, öyrətməyə. Qiymətləndiririk və o nəticəyə biz nə zaman çatırıq? Sonunda. O qiymətləndirmə olsa da gəlirdi. Yəni, ona görə ardıcılıq dediniz. Yəni, mən fikirləşdim ki, təlim nəticəsini biz müəyyən etdik, sonra qiymətlendirik. Yəni, biz fikirləşirik ki, nəyi qiymətləndirməliyik? Yox, bax, geriyə planlamanın ardıcıllığı, məsələn, testlərdə verilir, tayin kitabında da yazılıb. Qiymətləndirmənin, daha doğrusu, strategiyanın, yəni geriyə planlama strategiyanın ardıcıllığı şərtdir. Niyə? Çünki, bax, gəlir. Yəni, 3 hissədən bir-birindən əlaqədar olaraq. Biz başlayanda axırdan əvvələ gedirik. Təlim nəticəmizi müəyyən etmişik, öyrədirik, qiymətləndiririk, sonunda həmin nəticəni əldə etmiş oluruq. Bildim, başa düşdüm. Daha sonra siz mənə deyin görüm, müəllim illik planda hansı dəyişikliklər edə bilər? Standartlar qrupuna əlavə standartlar edə bilər, həmin sinif üzrə. Mövzunu dəyişə və ya artıra bilər, inteqrasiya üçün əlavə imkanlar müəyyən edə bilir, mövzu üzrə vaxt bölgüsündə dəyişiklik edə bilir. Bəli, bunları edə bilirik. Geriyə planlamanı da dedik, bunu da dedik. Siz mənə deyin görüm, gündəlik planla nələr daxildir? Gündəlik planlama, yəni cari planlamaydı. Bunu biz metodik vəsaitə əsasən gündəlik plan yazdırıq, belə deyək. İlk olaraq motivasiyaydı, sonra nə idi? Standart. Bəli, alt standartda müəyyən edirik. Sonra nə idi? Mövzu. Onun ardıcılığı yazıram. Onda inanma yerim, yadımdan çıxır onun ardıcılığı. Bəli, ola bilər indi yadımızdan çıxır da. Standartdır, mövzudur, inteqrasiyadır, resursdur, qiymətləndirmə, saat, tarix. Bunları biz hər gün yazdığımızda. Siz mənə deyin görüm. Deyirəm ki, məqsədi şagirdləri dərsə cəlb etməkdir. Söhbət nədən gedir? Motivasiya. Yəni, biz motivasiyanı qurmalıyıq ki, şagirdi cəlb etməliyik ilk olaraq. Motivasiyada deyək ki, yəni, qapalı sualdan ibarət olmamalıdır, açıq sual olmalıdır. Və burada müxtəlif versiyalardan da istifadə edə bilirik. Slayd ola bilər, video çarx ola bilər. Bəli. Məsəl üçün, adicə bir hər hansısa bir şifahi şəkildə də nəyisə danışıb, şagirdlərin fikirlərini dərsə cəlb edə bilərik. Məsələn, slayd göstərə bilərik. Əsasən deyilməm, həyatla əlaqələndirib edəndə daha yaxşı nəticə olur. Qiymətləndirmə hansı plan düzəçisini tapır? İllik yoxsa gündəlik? Hər ikisində. Hər ikisində. Daha sonra, ümumi təlim nəticəsi hansına aid edilir? Ümumi təlim nəticəsi illik planlama. Bəs deyirəm ki, belə deyək, dərsin məqsədi? Dərsin məqsədi hər ikisində olur da, dərsin məqsədi yoxdur ki. Dərsin məqsədi hansı plandadır? Biz illiyi hazırlayarkən dərsin məqsədini necə düşünək?
bir il ərzində hazırladığın məqsəddən söhbət gedir. Bir il hazırlayırsa bu illik planlama. Bu illik, yəni ümumi təlim nəticəsidir desəm, bu illik dərsin məqsədi 1:45 dəqiqədən söhbət gedir. Bu gündəlik. Əla. Bax, deyək ki, bu günləri girmisiniz sinifə, şagirdlərin ilkin biliklərini yoxlayırsınız, məsəl üçün BB üsulundan istifadə edirsiniz və deyək ki, cütlərlə istifadə edirsiniz bu BB üsulunu, ya fərdi şəkildə təşkil edirsiniz. Bunu nəyin əsasında edirsiniz? Alt standart əsasən. Bəli, məqsədimizə əsasən. Alt standart olduğumuz məqsəd. Bu gün mənim məqsədim nədir? Bunun əsasında da dərsimizi qurmuş olur. Biləm, şagirdlərin biliklərinin qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürür, tənqidi təfəkkür inkişaf edir, metakognitiv biliklər inkişaf edir, söhbət nədən gedir? Refleksiya. Refleksiyada şəxsi jurnal nə idi? Yəni şagird orada ilk olaraq bildiklərini qeyd edir və bir neçə müddət, yəni gündəlik onu da qeyd edə bilər. Lakin bir müddətdən sonra ilk əvvəllə sonrakını qarşılaşdırmaq, yəni bir-birinə müqayisə etmək. Bəli, müqayisəsini aparır. Məsəl üçün, bir həftə ərzində etdiklərini, bir ay ərzində etdiklərini müqayisə edə bilər. Çox sağ olun, Cümay müəllimə. Daha sonra keçək digər müəllimimizə. Səmaya müəllimə, buradasınız? Buradayım müəllimə. Evdə deyiləm, başqa yerdəyəm. Deyiləyək də sualca. Başqa yerdəyəm. Orada yaşlıya gəlmişəm. Oradan eləmək istəyirəm. Keçi bir başqa. Allah qəbul eləsin. Səmaya müəllimə, deyin görün planlama nə idi? Planlama elə bir ki, ilk addımdır da, yəni təlim nəticələrinin müəyyən edilməsidir də. Neçə cür planlamamız var bizim? 2 tür planlama var. İllik planlama, bir də gündəlik planlama. Yəni perspektiv, bir də ki, cari. Daha sonra, siz mənə deyin görün, illik plana nələr daxildir? Plana metodik vəsaitdir, bir də ki, təqvimdir, dərslikdir. İllik planda deməli standart, tədris. Standartlar da var, hə. Standart sonra tədris var. Ümumiyyətlə deyə bilərim ki, Respublika üzərindən bir dənə vahid planlama əsasında gedirik. Bir vahid planlama əsasında. Yox, məncə onu deyə bilmərik. Bəli, səhv. Çünki niyə? Məktəbin özünə aid planlaması. Hə, planlaması var da, hə, elə onu demək istəyirəm. Məsəl üçün, ümumi də ola bilər, məsəl üçün, müəllimlərin hazırlayıb. Elə məktəbdə var ki, məsəl üçün, qaydası var, qanunu var. Deyir, məsəl üçün, illiyə resursu yazma, sən resursdan illikdə istifadə eləmirsən, gündəlikdə istifadə edirsən və yaxud da ki, inteqrasiyanı yazma, inteqrasiyanı da gündəlik istifadə edirsən. Sən illiyə ancaq yaza bilərsən, standartdır, tədris vaxididir, qiymətləndirmədir, saatdır, belə. Bəli. Daha sonra inteqrasiyada resursdur, qiymətləndirmə, o yazılmaya da bilər də, məsəl üçün bunlar. İllikdə yazılır. Gündəlikdə mütləq yazılmalı. Gündəlikdə yazılır. Siz mənə deyin görüm, müəllim illik və gündəlik planı hazırlayarkən hansı strategiyadan istifadə edir? Geriyə planlaşmadan. Bunun ardıcıllığını sayaq. Elə bir ki, təlim nəticələridir, fən üzrə təlim nəticələridir, qiymətləndirmə də öyrənmə fəaliyyətləridir. Ardıcıllıq mütləqdir, yoxsa? Hə, mütləqdir, ardıcıllıq mütləqdir. Mütləqdir, ardıcıl şəkildə getməliyik. Təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Öyrənmə fəaliyyəti nəyə xidmət edir? Öyrənmə fəaliyyəti, yəni sinif daxilidir də, bu sinifin daxilində nəyə xidmət edir? Yəni şagirdlərin öyrəndikləri nə deyim mənim? Yəni fəaliyyətlərinin biri də şagirdlərin, yəni bir günlük deyirik ki, yəni yox.
Bax deyirik ki, bax deyirik ki, deməli, sinif üzrə təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Demişdik ki, bu öyrənmə fəaliyyəti ilə qiymətləndirmə nəyə xidmət edir? Nəyə əsasən biz şagirdi öyrədib qiymətləndiririk? Onların təlim nəticələrinə. Təlim nəticəsinə əsasən. Yəni, bu günləri mən dərsi girərkən 100 dairəsində ədədlərin saymasını, nə bilim, vurulmasını, çıxılmasını öyrədirəmsə, mənim öyrənmə fəaliyyətim də ona əsasən olmalıdır. Mənim qiymətləndirməm də ona əsasən olmalıdır. Mən 100 dairəsində ədədləri yazıb təlim nəticəsi olaraq şagirlərə bildirib, 1000 dairəsindən danışırım. Müəllimə, dərsin sonunda demək, müəyyən olur. Bax, deyirəm ki, inteqrasiya, resurs, iş üsulları, iş formaları, bunlar hansı hissəyə aid edilir? Bunlar illik planlaşmaya müəllimə. Yox, bax, bu strategiyanın hansı hissəsinə aid edilir? İllik hansı müəllim resurslar, sonra nə? Bax, deyirik ki, öyrənmə fəaliyyətləri deyil müəllimə. Əlaçı Səmaya müəllimə, öyrənmə fəaliyyətidir. Qiymətləndirmədə isə, yəni, kiçik summativ qiymətləndirməni deyə bilərik. Bəli, nə bilim, formativ və qiymətləndirməyə aiddir o qiymətləndirmə. Gündəlik plan, belə deyim də, dərsin planlaması nəyə aid edilir? Yəni, dərsin məqsədi. Bir gün, hələ bir 45 dəqiqədə olan dərsin, yəni gündəlik planlaşmaya aiddir. Bəs dedim ki, ümumi təlim nəticəsi? O bir illikdir, ümumi təlim illikdir. Qiymətləndirmə hansı plandadır? Qiymətləndirmə şeydədir, məncə, ikisində də var. Bəli, əlaçı, mövzu? Mövzu ikisində də var. Bax, deyirəm ki, reallaşması nəzərdən... Mövzu birindədir, mövzu şeydədir, müəllimə, çaşdım. Mövzu şeydədir, gündəlikdə deyil, bir gündəlik planlaşmada. Bəs illiyə mövzu yazmırıq. Yazır o çıxdı ya, illikdə də var, ikisi də aid. Səmaya müəllimə, bu günləri keçirsiniz, təsvincə səhvdə səhv eləmirəmsə istədə. Deyək ki, bu gün keçirsiniz, hansı rəssamı deyim, məsəl üçün, Səttar Bəhluzadəni keçirsiniz, dərs olaraq sizin planlamanızda bu yazılıb. Jurnalla gündəlikdə nə yazılmalıdır? Jurnalda nə yazılmalıdır? Deyək ki, bugünün mövzu olaraq, məsələn, bugün ayın neçəsidir? 1 martdır, deyək, səhv eləmirəmsə 1 mart olmalıdır. Bax, bugün 1 martdır, sizin deyək ki, dərsiniz Səttar Bəhluzədə yaradıcılığıdır, planlamanızda elədir. Sizin gündəliyiniz, yəni deyək ki, gündəlik plandan söhbət gedir, cari plandan və jurnalda nə yazmalısınız? Orada da mövzu yazılır. Hansı mövzunu yazmalısınız? Deyirəm ki, Səttar Bəhluzədə yazmışsınız, yazılıb, proqramınızda Səttar Bəhluzədədir, proqramda. Proqramda Səttar Bəhluzədə isə müəllimə elə bu mövzu yazılır da, başqa mövzu yazılır. Bunu da yadda saxlayın ki, bəli, bu mövzu yazılır. Bax, bunu da yadda saxlayın ki, gündəlik, daha sonra illik və jurnal bir-birini tamamlamalıdır. Bugün mən burada Səttar Bəhluzədəni yazıramsa, bəli, məsələn, yoxlama gələndə nə edir? İlk öncə açır, baxır planlamanı, jurnala baxır. Gündəlik planlamalar jurnala baxır. Jurnala baxır, gündəliyə baxır və illiyə baxır ki, görün bunlar bir-birini tamamlayır. Müəllimə. Bax, bunu da yadda saxlayın. Bir-birini bunlar tamamlamalıdır. Nə yazmışamsa odur. Daha sonra... Eyni olmalıdır. Daha sonra nə qaldı soruşmadığımız? Motivasiya nədir? Motivasiya elə bir ki, şagirdləri aktiv giriş etmək üçün də, yəni dərsə bağlamaq üçün şagirdlər. Onlarda nə bilim, hələ bir ki, onun da formaları var da, yəni oyunlar vasitəsilə motivasiya qurursan da bir dərsdə. Nə bilim, suallar var, açıq suallar vasitəsilə dərsi, məsələn, maraqlı eləmək üçün dərsi, şagirdləri cəlb etmək üçün. Burada deyirləri daha ki, bir dənə söz deyir, qarmaq idi o, müəllimə, bir dənə. Şagirdləri sanki qarmağa keçirmək kimi. Hələ bir qarmağa keçirmək üçün daha video çatlarını
ki, bax belə əyani vəsaitlərlə şagirdləri dərsə cəlb etməkdə, yəni onlar üçün maraqlı etmək. Evet. Daha sonra, bəs bu refleksiyadır, yoxsa motivasiyadır? Deyirəm ki, biliklərin uzun müddətli yaddaşda, daha doğrusu qısadan uzun müddətli yaddaşa ötürülməsidir. Uzun müddətli yaddaşa ötürülməsi Metakognitiv biliklərin motivasiyadır. O motivasiyadır mənim. yox, bax, metakognitiv bilikləri inkişaf etmiş olur. Daha sonra yanaşırlar. O refleksiyadır. Məsəl üçün, deyir ki, bu mərhələ hansıdır bu? Deyirik ki, əgər dərsi təhlil edir. Refleksiyadır. deyirik ki, əgər müəllim bu dərsdə bu iş, yəni bu hissəni yerinə yetirmirsə, qidanı çeynəmədən udmaq kimidir. Hansına aid ediləcək? Bu refleksiyadır mənim. Allah, refleksiyadır. Belə. Daha sonra refleksiya üsullarından 3-2-1 necə aparılır? Ay, mən bir də onlara mən diqqət yetirməmişim. 3-2-1, onları bir yaxdan görən müəllimələr deyir. Bu yerə mən diqqət yetirməmişim. Bunların ayrı-ayrı mənalarını baxmamışım müəllimə. Eyb yoxdur, baxarsın, eyb yox. Onlara Bir də bu günlərdə təlim nəticəsini keçəcəyi sizinlə, təlim məqsədini necə çıxarmaq lazımdır? müəllimə, o baxaram bunlara da. Narahat olmayın. Daha sonra Humay Mərnavın Oldu müəllimə, sağ ol. Axşamınız xeyir, mənim sonra yazarıq gözlə. Axşamınız xeyir, Mərvə, necəsiniz? sağ ol, siz necəsiz? Humay Mərnavın, siz mənə deyin görün planlama nədir? Planlama müəllim üçün yol xəritəsidir, müəllimə. Planlı, sistemli şəkildə onun üçün bir plandır, yol xəritəsidir. Daha sonra neçə cür planlama var? 2 cür planlama var. İllik planlama, perspektiv, gündəlik planlama, çarı. Siz mənə deyin görün, illik plan nələr daxildir? İllik planına daxildir standart, tanım nəticəsi, mövzu, qiymətləndirmə, resurs, inteqrasiya, tarix, saat, bunlar. Əlaç. Siz deyin görün mənə, ümumiyyətlə illik planı hazırlayarkən müəllim nəyin əsasında illik planı hazırlayır? Təlim nəticəsinin əsasına. İllik planı hazırlayarkən, deyirəm müəllimin ilk atacağı addım nədir? Deyirəm illik planı hazırlayarkən nəyə diqqət etməliyik? Təqvimə, metodik vəsaitə, dərsliyə, bunlar dedik Məhəmməd. Əlaç. Deyirik müəllimin ilk atacağı addım nədir? İlk dəfə təqdimə, onu deyirsiniz, ilk atacağı addım sinif üçün təlim nəticəsinə olması. Bəli. Geriyə planlamadan hansı deməli planlamada istifadə olunur? Geriyə planlamada mən hər ikisindən də istifadə edirik. Ardıcıllığını deyək. Birinci təlim nəticəsi, yəni fənnin sinif üzrə təlim nəticəsidir, qiymətləndirmədir, bir də öyrənmə fəaliyyətidir. Əlaç. Daha sonra siz mənə deyin görüm öyrənmə fəaliyyəti nəyə xidmət edir? Təlim nəticəsinə. Ümumiyyətlə üçü də təlim nəticəsinə xidmət edir müəllimə. Qiymətləndirmədir, öyrənmədir, sinif üzrə təlim nəticəsi hansı təlim nəticəsinə xidmət edir? Hər ikisi deməli təlim nəticəsinə xidmət etmiş. Siz mənə deyin ki, müəllim illik planda hansı dəyişiklikləri edə bilər? Mövzunu dəyişib və yaxud da artıra bilər. Məsələn, ola bilər ki, hansısa bir təbii fəlakət ola bilər, belə demişdiniz. Məsələn, ola bilər ki, məsələn, pandemiya olanda biz getməmişdik. Məsələn, uşaq gəlmir, sonra da qayıdıb dərsə gələndə 2 mövzunu birləşdirib keçə bilər və yaxud da keçmədiklərini keçə bilər. Məsələn, saatda dəyişiklik edə bilər, inteqrasiyada nəsə dəyişiklik edə bilər. Sonra vaxt bölgüsündə dəyişiklik edir. Bir də o Ümumiyyətlə müəllim nəyə toxuna bilməz? alt standarta. Bəli, dövlət tələbidir. Müəllim alt standarta toxuna bilməz. Əlavə standartlar qrupuna standart yaza bilərik. Əlavə edə bilər bəli. Onu da özümüzdən yazmırıq. Metodik vəsaitdən və yaxud da ki, yəni bunun əsasında yazırıq. Özümüzdən məsələn götürüb hər hansısa bir standartı yaza bilmərik. Daha sonra gündəlik planlamada nələr daxildir? Gündəlik planlamada gündəlik şəkildə olur da, yəni hər dərsə uyğun olur. Bura sinif üzrə olur, yəni sinifdə dərsdən gözlənilən nəticədən məmə gündəlik planlama. Tədris fəaliyyəti boyu aparılır. Belə alt standart əsasında müəyyənləşdiririk gündəlik planlaşdırmanı.
Yəni burada da standartdır, mövzudur, inteqrasiyadır, resursdur, qiymətləndirmədir, saatdır, tarixdir. Yəni bunlar olmuş olur. Adicə bu gündəlik plan nümunələri var, satırları məsəl üçün alır müəllimlərin işini asanlaşdırmaq üçün məsələn yazırıq da, bir var oturub onları mövzunu əlindən yazar, nə bilim. Bax orada baxırıq gündəlik plana nələr daxildir. Yazır tarix, saat, sinif, mövzu, inteqrasiya, resurs, yəni bunlar gündəlik plana daxildir. Yazırıq da olar, hə. Daha sonra yazanlar kimi, hə, Günay. Arada bir kıyma içinde yazıram ben ne bileyim. Daha sonra hamımız onsuz o gün deyil, qorxmayın. Dedik ki, qiymətləndirmə nəyə xidmət etdi? Təlim nəticəsinə. Dərsin məqsədi hansı plandaydı? Dərsin məqsədi gündəlik planda. Ümumi təlim nəticəsi? İllik planda. İllik planda. Tutaq ki, bu günləri sinifə girirsiniz, klaster üsulundan istifadə edirsiniz və klaster üsulu ilə bərabər də şagirdlərə məsəl üçün deyək ki, fərdi şəkildə edirsiniz və yaxud qrup şəklində edirsiniz. Bunu nəyin əsasında edirsiniz? Təlim nəticəsinin əsasında mən. Təlim nəticəsi məqsəd nədir? Məqsədim nədir? O məqsəd əsasən də dərsimi qurmuş olurum. Deyirəm ki, şagirdlərin qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürülməsi bilikləri, metakognitiv bilikləri inkişaf edir. Ortasında və sonunda aparılır. Motivasiya haqqında bir neçə nüans deyək. Motivasiya demişdiniz ki, şagirdi qarmağa keçirtmədir. Yəni şagirdi, əgər motivasiya dərsin 50%-ni təşkil edir, motivasiyanı biz düzgün qursaq, yəni dərs prosesimizdə yəni yaxşı gedəcək də, yəni belə, nə bilim, hər bir müəllim deyir, motivasiyanı yaxşı qurmalıdır ki, dərsi də yaxşı təşkil eləsin. Mən deyim, onu hansı aiddir mən? Cümlə kökləri necə aparılır? Cümlə kökləri belədir ki, elə bir şey arada yer qoyulur, şagird orada öz fikrini orada tamamlayır da, yəni o yeri boş qoysan, şagird oraya həmən sözü yazır. Çıxış bileti bəs? Çıxış bileti də o üsuluydu da, burada həmi 3-2-1-dən də istifadə edirdik. Məsələn, refleksiya üsuluydu. Məsələn, şagirdə orada 3 dənə gələn maraqlı məqam, 2 dənə bildikləri, bir dənə bilmək istədikləri, bunlar edirlər. Çıxış bu əsasında da müəllim şagird fəaliyyəti haqqında da məlumat əldə edir və özü də dərs necə quracağını bilir ki, məsəl üçün, mən sabahlarım şagirdlə hansı səmtdən yanaşacağım. Şagird bu 45 dəqiqə ərzində nəyi öyrəndi və əvvəl nəyi bilirdi? Ona maraqlı gələn məqamlar nə oldu? Yəni, bu kimi suallar... Formativ qiymətləndirməkdir də, müəllimə çıxış vərəqində. Onu dedim. Çıxış biletidir. Bunlara biz formativ qiymətləndirmədə istifadə edirik də. Durub biz bunu diagnostik və yaxud da ki, summativ deyə bilmirik ya. Bəli, gündəlik qiymətləndirmədir, formativ qiymətləndirmə. Elə çox sağ olun. Sağ olun, məndən çox sağ olun. Daha sonra Reyhan müəllimə buyurun. Eşidirəm müəllimə. Nələr daxildir dedik? Planlaşdırma 2 cürdür. İllik, gündəlik. İllik planlaşdırmaya mövzu, standart, inteqrasiya, resurslar, saat. Ümumiyyətlə deyə bilərik mi ki, bir dənə standart üzərindən gedir? Xeyr. Xeyr, əlbəttə ki. Daha sonra, ümumiyyətlə deyin mənə görüm, illik planda, yoxsa gündəlik planda istifadə edirik geriyə planlama strategiyasını? Hər ikisində. Bunun ardıcıllığını sayaq. Təlim nəticəsi, qiymətləndirmə, öyrənmə. Öyrənmə fəaliyyətini edəcək? Bura aiddir resurslar. Nəyə xidmət? Öyrənməyə. Öyrənməyə nəyə xidmət edir? Öyrənməyi nəyin əsasında öyrədirik? Ümumiyyətlə, bu istifadə etmiş olduğu resurslardır, inteqrasiyadır, nə bilim, Bunlara. Nəyin əsasındadır bunlar? Nəyə xidmət edir? Təlim nəticəsinə. Təlim nəticəsinə. Daha sonra, mənə deyin görüm, bəs qiymətləndirmə nəyə xidmət edəcək? O da təlim nəticəsinə. İllik planda müəllim hansı dəyişiklikləri edə bilər və yaxud ümumiyyətlə edə bilərmi?
edə bilər, mövzuda dəyişiklik eləyə bilər, inteqrasiya da eləyə bilər. Tutaq ki, mövzular çatışmır, əlavə mövzu eləyə bilər. Saatlarda dəyişiklik eləyə bilər. Ancaq alt standart dəyişməz, alt standartına toxuna bilməz. Mən ümumiyyətlə özümüzdən götürək, 1, 1, 1, 2, 3, nə bilim, yazar olmaz. Standart yaza bilərik. Məsələn, şagirdlərdə yalnız oxu bacarıqlarının formalaşması nəzərdə tutulubsa, bu ki, müəllim istəyir ki, bu oxu ilə bərabər bir yazı bacarığını da formalaşdırsın, bu standartı götürüb biz yaza bilərik və özümüzdən yazmırıq. Bu da yenə dövlətin vermiş metodik vəsaitdən ona əsasən yazılmış olur. Daha sonra, siz mənə deyin görün, gündəlik plana nələr daxildir? Gündəlik plana mövzu inteqrasiyadır, saatdır, tarixdir. Tarix, saat, sinif, inteqrasiya, resurs, bunlar daxil edilir. Deməli, öyrənmə fəaliyyəti dedik, bunları demiş olduq. Qiymətləndirmə gündəlikdən yoxsa Hər ikisində. mövzu? Mövzu gündəlik. Mövzu da hər ikisində var. Bunlar imtahanda soruşulub. Ola bilər, indi deyərsiniz ki, müəllim sayında sual verir. Xeyr. Məsələn, imtahanda soruşulub ki, mövzu hansı planda öz əksini tapır? Hər ikisində. Daha sonra, siz mənə deyin görüm, ümumi təlim nəticəsi hansı plana aiddir? Təlim nəticəsi Ümumi təlim. hər ikisinə. Ümumi təlim. Ümumi illiyə aiddir. Dərsin məqsədi gündəliyə aiddir. Məqsədi gündəliyə aiddir. Biz nəyə toxuna bilmirik? Alt standarta toxuna bilmirik. Deyirəm ki, reallaşması nəzərdə tutulan əsas standart hansı plandadır? Bu gündəlikdədir. Əsas standartı ümumiyyətlə yazırıq mı biz? Xeyr, əsas standart yazılmır. Reallaşması nəzərdə tutulan əsas standart səhvdir. Alt standart olsaydı, deyərdik ki, hər ikisindəki. Alt standart. Aha. Ümumiyyətlə, refleksiyanın hansı üsulu idi ki, deyirik, şagirdi danışmağa, düşünməyə sövq edir. Danışmağa, düşünməyə sövq edir. Məsələn, yazılır, mən sabah, mən gedəcəm. Bu söz idi də hazır. Bəli, cümlə kökləri, mən gedəcəm, hara gedəcəm. Yəni, ümumiyyətlə deyirəm, cümlə kökləridir ki, şagirdi düşünməyə və yaxud da ki, danışmağa sövq olur. Mənə deyin görüm, bu gün 20 sinifə deyək ki, bibliya üsulundan və yaxud klasterdən fərq etmir, hər hansı bir üsuldan istifadə edirsiniz, iş formasından istifadə edirsiniz, həyatla inteqrasiya yaradırsınız, bunu nəyin əsasında edirsiniz? Təlim nəticəsi. Ümumiyyətlə, bunlar dedik ki, geriyə planlamanın hansısı hissəsində yer alır? Öyrənmə. Öyrənmə fəaliyyətində. Daha sonra nə qaldı soruşmadığım? Motivasiya nədir? Motivasiya şagirdi sirkələməkdir də, belə desək. Onu dərsi cəlb şagirdi elə bil yuxudan ayılırsan da, dərsə cəlb eləyirsən. Bir var müəllim girə, salam uşaqlar, necəsiniz? 5 dəqiqə sonra görəcəksiniz ki, hal olmayanlar hamısı getdi. Biz də var müəllim motivasiyalı girir. Motivasiya mərhələsində hər hansı bir resursdan istifadə edir. Şagirdlərdə məsələn maraq, motivasiya deyil yaradır. Hər hansı bir mövzu ilə slayd göstərə bilər. Hər hansı bir tarixi hadisəni keçəcəksə, onunla əlaqədar hər hansı bir tarixəni şərh olaraq deyə bilər. Yəni, bu kimi nüanslardan istifadə edərək şagirdləri dərsə cəlb etmək olur. Hansıları da deyildik ki, elə qurmaq lazım motivasiyada şagirdin səviyyəsinə uyğun olsun da, yəni səviyyəsinə uyğun olması elə biz qapalı suallar verərək motivasiya mərhələsini çıxa bilərik. Xeyr, açıq suallar olmalıdır. Elə sual olmalıdır ki,
səviyyəsinə uyğun olsun və şagird fəallığa doğru gedə bilsin. Evet, bəli. Daha sonra siz mənə deyin görün, bu motivasiyadır yoxsa refleksiya? Deyirəm ki, müəllim əgər dərsin bu mərhələsini yerinə yetirmirsə, qidanı çeynəmədən udmaq kimidir. Refleksiyadır bu. Refleksiyadır. Deyirəm, bu mərhələmiz yaxşı alınıbsa, dərsinizin 50%-i yəni düzgün şəkildə təşkil olunub. Motivasiyadır bu. Motivasiyadır. Ümumiyyətlə, baxın, illik planda qiymətləndirmədir, təlim nəticəsidir, konstruktiv rəydir. Bax, bu kimi bölmələr sabah sizdə imtahanı inşallah verin ki, müsahibə mərhələsində soruşulacaq. Yəni, kurikulum biliklərinizi yoxlandılar ki, gündəlik plan nədir, nələr daxildir, sual verəcəklər. Söhbət var ki, kurikuluma bu il güclü yer veriləcək. İmtahanda olmasa da müsahibədə güclü olacaq həmişəkindən. Kim dedi bunu? Deyirlər, nədir? Bir malı danışır. Kurikuluma güclü. Şimdi məsələn, bizim məktəbdə müəllim imtahandan sonra müsahibəyə çox yer vermirdilər. Ancaq bu il deyirlər, elə olmayacaq. Yox, müsahibə belədir ki, yəni sertifikasiya müəllimləri üçün müsahibə çox qorxulu deyil, amma ki, yenə də orada cavablandırmaq lazımdır. Boş otursaz qabaqlarında əlbəttə ki, yəni kəsə bilərlər. Belədir ki, yəni sertifikasiya müəllimlərinin ki, MİQ müəllimlərinə daha çox sıxırlar sertifikasiya müəllimlərindən. Daha sonra keçək deyəcək. Sertifikasiya ən az. Aydın müəllim, buyurun. Aydın müəllim. Sağ olun. Sağ olun, Reyhan müəllim. Aydın müəllim, eşidirsinizmi mənim? Buyurun müəllim, eşidirəm. Əlbəttə mənə deyirsiniz, buyursun. Aydın müəllim, deyin görün planlama nədir? Planlama müəllim üçün yol xəritəsidir. Hər bir müəllimin işin səmərəli, ardıcıl qurması üçün mütləq plan olmalıdır. Hə. Siz mənə deyin görün, planlar? Bir cür müəllim, illik planlaşdırma, gündəlik planlaşdırma. Müəllim illik planı hazırlayarkən ilk atacağı addım nədir? İlk atacağı addım Bayaq dedim. İlk atacağımız addım var. Nə ilə başlayır? geriyə planlamadır müəllim, onu deyirsiniz üçün. Yox. İlk atacağımız addım. İlk atacağımız addım müəllim. Sual olaraq da yazıla bilir ki, məsəl üçün, Təlim nəticələrinin pasiyan qurulması. sinif üzrə təlim nəticəsinin müəyyən olunmasıdır müəllimin ilk atacağı addım. Təlim nəticəsinin müəyyənləşdirilməsi. Siz mənə deyin görüm, illik planda nələr daxil edilir plana daha doğrusu? İllik plana dərsin mövzusu, sonra standartlar, tarix, saat, Bəli, bunlar daxil edilmiş. siniflər, Ümumiyyətlə deyə bilərik, vahid bir standart üzərindən gedirik. xeyr mənim. Əlbəttə ki, xeyr. Daha sonra, deyin görün mənə, deməli, illik planda hansı strategiyadan istifadə olunur? Geriyə planlama, hər ikisini. Sıcıllığını sayaq. Təlim nəticələri, mənim, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Öyrənmə fəaliyyəti nəyə xidmət edir? Hər ikisi təlim nəticəsinə xidmət edir. Bəli, hər ikisi təlim nəticəsinə xidmət etmiş olur. Daha sonra, baxın, deyirəm ki, resurs, inteqrasiya, iş üsulları, iş formaları, bunlar bu strategiyanın hansı hissəsinə aiddir? Öyrənmə. Bəli, öyrənmə fəaliyyətini qiymətləndirmədə nələr öz əksini tapa bilər? Qiymətləndirmə summativ. Bəli, diaqnoz, summativ, formativ, bunlar aid edilə biləcək. Daha sonra da soruşmadığım, qiymətləndirmə hansı plandadır dedik? Qiymətləndirmə hansı plandadır? İlli yoxsa Gündəlikdir. illi qiymətləndirmə varmır? Əslində hər ikisindədir mənim. İllik qiymətləndirmədir. Mövzu hər ikisində. Deyirəm, reallaşması nəzərdə tutulan əsas standart hansındadır? O illikdədir mənim.
əsas standart, əsas. Alt standart olanda müəllim şeydə olur, gündəlikdə olur da. İllikdə nə olur bəs? Hə, doğru reallaşma müəllim yox, reallaşma əsas standart deyil, alt standart. Bəli, alt standartdır. Reallaşması nəzərdə tutulan əsas standart səhv fikirdir. Bu da imtahanda soruşulan bir məqamdır. Daha sonra ümumiyyətlə biz nəyə toxuna bilmirik? Alt standarta toxunulmaz. Soruşdurmu sizdən müəllim illikdə dəyişiklik edə bilər, edə bilməz? Məncə soruşmadım. Soruşmadın? Yox, heç soruşmamışdınız. Bəli, müəllim, dəyişiklik edə bilər. Mövzuya dəyişiklik edə bilər, standarta əlavə edə bilər. Sonra əlavə artıra bilər. Sonra necə deyil? Vaxtda, saatlarda, mövzularda, inteqrasiyada, yəni bu kimi alt standart qrupuna əlavə standart yaza bilər. Bu kimi nüanslarda dəyişiklik etmək olar. Daha sonra motivasiya mərhələsi haqqında danışın. Motivasiya müəllim, dərsin əvvəlində əsasən olsa daha effektlidir. Uşaqlar dərsə belə deyək də Dərsin sonunda biz motivasiya dərsi. eləyə bilərik. Sadəcə dərsin əvvəlində olanda uşaqlar dərsə daha aktiv şəkildə davam edir. Ortasında da eləyə bilərik, yaxında da eləyə bilərik. O fərq yoxsa dərsin əvvəlində daha yaxşıdır. Motivasiya mərhələsi əsas dərsin ön hissəsindədir. Biz sonda refleksiya apara bilərik. Mən o bilmirəm. Motivasiya mərhələsinə aid olan bir neçə nüansı qeyd edeyim. Yaxşı, mən deyirəm ki, məqsəd şagirdləri qarmağa keçirmək kimidir. Deyirəm ki, qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürülmə prosesidir. Refleksiya. Necə? Refleksiyadır mənim. Daha sonra nə qaldı soruşmadığım. Deyirəm ki, əgər müəllim bu hissəni yerinə yetirmirsə, qidanı çeynəmədən udmaq kimidir. Mən bu da refleksiyadır. Bəli, bu da refleksiya mərhələsindən söhbət gedir. Deyirəm ki, deməli, əgərlərim dərsimizin bu mərhələsi uğurlu alınıbsa, işimizin 50% düzgün şəkildə yerinə yetirilib, motivasiyaya əsaslanmış olur. Daha sonra nə qaldı soruşmadığım sizdən aydın mənim. Refleksiya üsullarından hansını bilirsiniz deyin? Bir dənəsini desəydiniz, xatırlayarım. Məsələn, 3-2-1 var, cümlə kökləri var, sorğu olmuşam. Mən onları keçən ildə mən milli hazırlaşanda da çətin gəlirdi bu illərdə. Çətin gəlməsin. Baxsaq bir-iki dəfə düzələcək. Belə, çox sağ olun Ali. Digər dərslərdə aktivəm, bunun gəlirəm o refleksiyadır falan. Onlarda qalmışdırım. Önəmənmə, buyurun, zəhmət olmasın. Axşamınız xeyir olsun. Xeyir olsun, əminəmən. Planlama nədir? Planlama müəllimin nə deyim, gündəlik yol nəticədən planlama. İşimizin adını bildirik. Məsələn, işimizin adını bildirik. Əsasda dərsimizin planını qururuq. Yəni, müəllim üçün yol, müəllim işinin səmərələşdirilməsi üçün bir vasitədir. Gün ərzində keçdiyi şeydir də. İllik plan kim tərəfindən hazırlanır? Plan kim tərəfindən hazırlanır? İllik plan kim tərəfindən hazırlanır? Müəllim, o plan dövlət tərəfindən yəni yazılır, amma istəsək biz məktəbimizə uyğun, şəraitimizə uyğun dəyişə də bilərik. Bəli, illik plan ümumiyyətlə müəllim, fənni tədris edən müəllim tərəfindən hazırlanır və ümumilikdə məktəblər üzərində də, məsələn, qayda, qanun əsasında dəyişdirilə bilər. Məsələn, elə məktəb var ki, deyir ki, yazma da, bala, resursları yazma. Yazma deyir, inteqrasiyanı yazma, lazım deyil.
Ora yaz tarix, saat, tədris vahidi, qiymətləndirməni də heç bəzi məktəblər deyir ki, yazma. Çünki orada mövzu bölməsində sən orada kiçik summativ, böyük summativi qeyd edirsən. Elə də məktəb var, deyir ki, yaz. Daha sonra keçdik, Yeməkdə baş gözəl şəraiti var. keçdik, deməli, Əminə Məhəmməd, mənə deyin görüm, bu illik və gündəlik planın hazırlanması zamanı hansı strategiyadan istifadə olunur? Geriyə planlaşma. Əladır. Deyin görüm, geriyə planlamaya nələr daxildir? Təlim nəticələri, qiymətləndirmə, öyrənmə fəaliyyətləri. Əladır. Bax, dedik təlim nəticələri, öyrənmə fəaliyyəti, qiymətləndirmə. Daha doğrusu, mən də yerlərə səhv dəyişik dedim. Nəysə, deyin görün mənə, öyrənmə fəaliyyəti nəyə xidmət edir? Bax, Öyrənmə fəaliyyəti, nəyə xidmət edir? öyrənmə təlim nəticələrinə məlumat. Bəs qiymətləndirmə? Qiymətləndirmə, illik planlaşma, perspektiv, yox. Bu da təlim nəticəsinə. Bax, deyirik ki, Təlim nəticəsi. geriyə planlama strategiyası 3 hissədən ibarət. Təlim üzrə təlim nəticələri, qiymətləndirmə və öyrənmə. Baxın, bu 3 ardıcıllıq gedir və şərtdir. Biz hardan başlayırıq? Öyrənmə fəaliyyətindən, daha sonra öyrətdiyimizi qiymətləndiririk və sonda təlim nəticəmizi əldə etmiş oluruq. Məqsədə sonda çatır. Ona görə deyilir ki, məqsəd sonda əldə edildiyi üçün birinci öyrənmə fəaliyyəti qiymətləndirmə də təlim nəticəsinə xidmət edir. Yəni, mənim bu gün nədirsə, öyrənmə fəaliyyətimi də onun əsasında qururam və öyrətdiyimi əlbəttə ki, qiymətləndirməliyəm də. Nəyi öyrətmişəm, onu qiymətləndirməliyəm də. Əvvəlkin, sonrakın qiymətləndirəsi deyirəm ki. Daha sonra mənə deyin görüm, illik planda müəllim hansı dəyişiklikləri edə bilər? Müəllim, şəraitə görə planda dəyişiklik edə bilər, əsas standartı dəyişə bilər, amma alt standartı dəyişə bilməz. Yox. Bunlardır. Necə olur? Əsas standart ümumiyyətlə yazılmır. Yəni, məsələn, yazılsa çalışması nəzərdə tutan əsas standart hansı plandadır? Heç birində əsas standartı biz heç bir plana yazmırıq. Alt standart, bəli, hər iki planda öz əksini tapır. Bəli, müəllimə, fiks olur. Daha sonra, biz mənə deyin görüm, deməli, bax, müəllimə, ümumiyyətlə, biz özümüz heç bu dərsi qırağa, deyək ki, hansı, elə olubmu ki, mövzuda dəyişiklik edəsiniz, nə biləm, vaxtda dəyişiklik etmişsiniz? Vaxtda dəyişiklik olmur heç vaxt, yəni ola bilməz. Niyə? Dərsimiz nə vaxtsa həmən gündə dərsimizi keçirik. Niyə? Bax, deyək ki, bu günləri dərsiniz var, gəlir düşür 8 Mart'a. Onu mütləq 8 Mart günü yazmalısınız. Yox, müəllim, burada dövlət tərəfindən bayramlar olur, o işdə. Ona görə də deyir ki, vaxt bölgüsündə dəyişiklik etmək olur. İnteqrasiyada dəyişiklik edə bilirik. Mövzuda dəyişiklik edə bilirik. Məsəl üçün, mövzunu artırıb əksildə bilərik. Əvvəllər yadımızdadırsa, məsələn, indi bilmirəm, sizin kitablarında var, yoxdur. Məsələn, Novruz bayramına aid mövzu olurdu, nə bilim, yeni ilə aid mövzular olurdu. İndi müəllim həmin mövzuları saxlayırdı. Bildi ki, məsələn, yeni ildəki. Sizə. O vaxt olurdu. İndi də elə bir mövzular varsa, müəllimin ixtiyarı var ki, həmin mövzunu həmin saatda keçsin. Məsələn, həmin vaxtda keçsin. Ya yeni və aid mövzunu biz durub sentyabrda keçəsi deyirik ki, nə zamandırsa ona o zaman keçməliyik. Ona görə də deyir ki, mövzuda da dəyişiklik edə bilərik. Bilərik. Alt standartda müəllim dəyişiklik olunmur, səhvləmir. Bəli, alt standartda biz heç bir, məsələn, toxuna bilmirik. Məsələn, duraq özümüzdən yazaq 1, 2, 3, nə bilim 3, 1, 1 olmaz. Yəni özümüzdən istəyirik. Bəli. Hər bir fənnin özü məzmun xətti var da. Bəli. Bunları keçəndə inşallah soruşacaq. Deməli, siz mənə deyin görün. Dərsin məqsədi hansı, təlim nəticəsi hansı plandadır?
Müəllim müəllim reallaşdırması üçün Ümumi təlim nəticəsi hansı plandadır? İllik yoxsa gündəlik? illik Bəs dərsin məqsədi? dərsin məqsədi gündəlikdə yazdığımız cari planlaşdırmada. Qiymətləndirmə illiyə aiddir yoxsa gündəliyə? Qiymətləndirmə elə bir tədris vahidinin sonunda yazılır da, yəni summativdə, kiçik summativdə. Deməli, illikdə də var və həm də gündəlikdə də var. Həm gündəlikdə, həm illikdə qiymətləndirmə. Formativ jurnalda yazırıq da, yəni formativ irəliləmə, geriləmə sübutlayır. Bəli. Daha sonra nə qaldı soruşmadığım? Motivasiya nədir bəs? Motivasiya dərsin girişində verilir. Uşaqları emosiyalarına Motivasiya yarada bilərik. vasitələrlə. Aha, nələrdən Motivasiya dərsə ruhlandırırıq da, yəni bunlarda motivasiya nədir? Başa salın. Uşaqlara sual veririk ki, bugün məsəl üçün çeviklik qabiliyyətidir. Məsəl üçün. Bu dərsi keçirib, məsəl üçün, bu dərsdə çeviklik qabiliyyətində siz çeviksinizmi? Belə bir suallar da veririk. Yəni, çeviklik haqqında məlumatlar veririk də, motivasiya yaradırıq uşaqlarda. Məsəl üçün, şagirdlərə müxtəlif vasitələrdən istifadə edərək açıq suallar ünvanlaya bilərsiniz. Hər hansı bir o çevikliyə aid slayd göstərə bilərsiniz. Yəni, bu kimi nüanslardan istifadə edərək onlarda maraq, motivasiya yarada bilərsiniz. İndi deyin mənə görüm, deyirəm ki, əgər bu dərsin bu mərhələsini icra etmiriksə, qidanı çeynəmədən udmaq kimidir. Söhbət nədən gedir? Motivasiya yoxsa refleksiya? Refleksiya. Refleksiya. Deyirəm, dərsin uğurluysa, işimizin 50%-i uğurlu alınıb deməkdir. Motivasiya. Bəli, motivasiyadan söhbət gedir. Daha sonra, hansıydı ki, deyirik ki, refleksiyanın hansı üsuludur? Deyirik, şagirdləri düşünməyə, danışmağa sövq edir. Düşünməyə, danışmağa sövq edir. Motivasiya. Yox, refleksiyanın üsullarından hansıdır? Danışmağa, düşünməyə deyirik. Refleksiyanın hansıdır? Məsələn, mən 100-ə qədər öyrəndim. Burada boşluq var, yazır. Mən 100-ə qədər öyrəndim. Sən oraya yazır. Vurmağı öyrəndim, saymağı öyrəndim, nə bilim, çıxmağı öyrəndim. Cümlə kökləridir. Cümlə kökü. Cümlə kökləri. Belə Əminə müəllimə. Çox sağ olun. Sağ olun, sağ olun. Sevinç müəllimə, buyurun zəhmət olmasa. Bəli. Sevinç müəllimə, siz mənə deyin görüm, hər vaxtınız xeyir olsun. Planlama nədir dedik? Planlama hər bir müəllim üçün işin sistemini qurması üçün, ardıcıl şəkildə qurması üçün bir yoldur. Bir yol xəritəsidir planlama. Siz mənə deyin görüm, illik plana nələr daxildir? İllik plana deməli, burada vadi mövzudur, tədris vahidi idi, sonra inteqrasiya idi, qiymətləndirmə idi, saat idi, tarix idi, resurslu idi, standart idi. Bəli. Daha sonra, siz mənə deyin görüm, ümumiyyətlə deyə bilərim ki, məsələn, vahid bir perspektiv üzərindən gedirik ölkə üzrə. Xeyr, müəllim. Xeyr, əlbəttə, məktəbdən məktəbə dəyişə bilər. Hansı strategiyadan istifadə edirik illik plan hazırlayarkən? Geriyə planlama strategiyasından. Birinci təlim nəticəsi gəlir, sonra qiymətləndirmə, daha sonra öyrənmə fəaliyyəti. Siz mənə deyin görüm, deməli burada dedik ki, öyrənmə fəaliyyətində nələr öz əksini tapır? Öyrənmə fəaliyyətində müəllim əsasən təlim nəticəsinə uyğun olur. Öyrənmə fəaliyyət nəticəsində, yəni şagirdin hansı üsulla öyrənilməsi nəzərdə tutulur.
Əlat. Yəni nədən istifadə edirik? Resurslu inteqrasiyadır, iş forması, iş üsulları və s. Qiymətləndirmədə nələr öz əksini tapır? Mən qiymətləndirmədə illik qiymətləndirmə, məsəl üçün formativ idi, summativ idi, bunlar diaqnostik qiymətləndirmə, bunlar da hamısı yəni də təlim nəticələrinə əsaslanır. Əlat. Daha sonra siz mənə deyin görün müəllim hansı dəyişiklikləri edə bilər? Müəllim hansı dəyişikliklər? İllik planlamada deyirsiniz mənim? Bəli. İllik planlamada deməli mövzunu artırıb azalda bilirdi, inteqrasiyada dəyişiklik eləyə bilirdi, sonra vaxtda dəyişiklik eləyə bilirdi, standartlar qrupuna standart əlavə eləyə bilirdi. Bəli. Əlat. Daha sonra siz mənə deyin görün gündəlik plana nələr daxildir? Deməli gündəlik plan idi, bir mövzuydu, qiymətləndirmə idi. Deməli bunlar haqqında. Bir də standart. Bəli, tarix, saat, sinif, mövzu, standart. Bunlar daxil edilir. Dərsin məqsədi hansı plandadır? Dərsin məqsədi mənim gündəlikdir. Bəs ümumi təlim nəticəsi? O illik planlamadadır. Daha sonra mənə deyin görüm. Deyirəm ki, reallaşması nəzərdə tutulan əsas standart hansı plandadır? Mənim alt standart olur. O da gündəlikdəydim. Hər ikisində. Hər ikisində. Həmin. Hər ikisindədir. Daha sonra nə qaldı? Biz nəyə toxuna bilmirik? Alt standartına. Bəli, alt standart. Bax, tutaq ki, bugün sinifə girirsiniz. Şagirdlərlə, məsəl üçün, deyək ki, hər hansı bir mövzunu götürmüsünüz, Fryer modelindən istifadə edirsiniz. Hansımıza mövzuya aid analiz aparırsınız. Bunun nəyin əsasında edirsiniz? Təlim nəticələrinə əsaslanır. Öyrənmə fəaliyyətidir, o da nəticəsinə əsaslanır. Təlim nəticəsi əsasında etmiş oluruz. Motivasiya nədir bəs? Motivasiya mənim şagirdlərdə dərsdə marağın oyadılmasıdır. Bunun üçün müəllim müəyyən metodlardan istifadə edir, video çarxlardan, slaydlardan, açıq suallar verərək şagirdləri dərsə cəlb edir. Deyə bilərəm ki, müəllim qapalı sualdan istifadə edir və şagirddə maraq motivasiya yaradır. Xeyr, müəllim ancaq açıq suallardan istifadə edir. Suallardan istifadə etməsi yaxşı. Daha sonra nə qaldı soruşmadığım? Bu hansıdır? Deyirəm, metakognitiv bilik inkişaf edir, tənqidi yanaşır, şagird konstruktiv rəy verə bilir. Bu hansından söhbət gedir? Yəni, inkişafına aid edilir. Bəli, bu refleksiyaya aid edilmiş olur. Daha sonra nə qaldı soruşmadığım? Mənə deyin görüm, refleksiya üsullarından hansının haqqında bilirsinizsə deyil? Deməli, cümlə köklərində burada şagirdlərdə daha çox sual vermə, düşündürmə qabiliyyəti artırılır, belə deyim, cümlə köklərində çıxış, sonra bələklərində burada əsasən formativ qiymətləndirmədən istifadə olunur və 3-2-1-dən burada deməli 3 şagirdin deməli öyrəndiyi idi, 2 tam öyrənə bilmədiyi, biri isə verəcəyi sual ortaya qoyulur və beləliklə müəllim dərsin məqsədini əvvəlcədən təyin edir. Bax, deyə bilərim ki, heç bu sualı heç kəsə vermədim mən, deyəsən verməmişim. Ümumiyyətlə, bax, deyə bilərim ki, müəllim dərsin motivasiya mərhələsini dərsin adını tapmaq üçün istifadə edir. Motivasiya mərhələsini dərsin adını şagirdlər üçün müəllimə. Məsələn, gəlirəm, başlayıram danışmağa və mən dərsin adını demirəm, lakin istəyirəm ki, onlar dərsin adını tapsın. Bəli, ola bilər mənim motivasiya şəklində. Bu yanlışdır. Bu da imtahandan soruşulan bir məqamdır. Deyəsən, deməmişdim, səhv eləmirəmsə, hələ deməmişdim, bu sualı verməmişdim. Baxın, dərsin adını tapmaq üçün biz motivasiyanı istifadə eləmirik. Məsəl üçün, deyək ki, bugün yağışın yağması prosesini keçirik. Başlayıram, nə bilim, buluddan, nə bilim, hava proseslərindən danışmağa. Hə, uşaq deyir ki, yağışın yağması, deyirəm, urra, əldə çalıram ki, dərsin adını tapdın. Xeyr. Motivasiya mərhələsi şagirddə maraq, motivasiya yaradılması üçündür. Məqsəd nədir? O məqsədə çatmaq üçün onları bir növ müəllimə dediyi canlandırmaq üçündür. Yəni,
şagird bir var ki, həvəssiz yanaşa dərsə, bir də var həvəsi arta. Ona görə də deyir ki, dərsə cəlb olunmasıdır, dərsin ilk mərhələsidir. Bu proses düzgün alınıbsa, işin 50% düzgün alınmış olub, şagirdlərdə maraq motivasiya yaranır və s. Bəs bu nədir? Deyildi ki, qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürülməsi. Qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa doğru refleksiya mən. Bəli, bəs bunu vermişdim deyəsən, amma sualsız. Belə, Sevinci müəllim, yaxşıdır. Çox sağ olun. Siz də sağ olun. Əkbər müəllim, buyurun. Bəli, müəllim, axşamınız xeyir olsun. Amma nədir? Planlama yol xəritəsi deməkdə İstifadə edəcəyi bir yol xəritəsidir. Müəllimin işinin adını bilməsi üçün istifadə edəcəyi bir vasitədir. Neçə cür plan var? Planlamalar? 2 il planlama var. İlli planlama, bir də planlaşdırma. Gündə. Mənə deyin görüm. Perspektiv planlama dedi, illik plan dedi. İllik planda müəllimin ilk atacağı addım nədir hazırlayarkən? Müəllimin ilk atacağı addım sinif üzrə təlim nəticəsidir, müəllim. Bəli, əlaçı. Müəllimin ilk atacağı addım sinif üzrə təlim nəticəsinin müəyyən olunmasıdır. İllik plan kim tərəfindən hazırlanır? İllik plan müəllim tərəfindən hazırlanır, müəllimə. O məktəbə uyğun hazırlanır da. Bəli, hər məktəbin özünə uyğun planlaması var. Buna əsasən fənni tədris edən müəllim tərəfindən hazırlanmış. Sən də əsasən belə deyək də meydançaya uyğun, qurğulara uyğun əsasən də fizik tərbiyə dərsində biz ona əsasən hazırlayırıq. Deyək ki, bizə basketbola aid meydança yoxdur, səbət yoxdur. Basketbol bir o qədər proqrama salmırıq da biz. Ondan sonra siz mənə deyin görün bu illik planda nələr daxil idi? İllik planda tədris vahididir, dərs mövzusu, saatlardır, standartlar. Xüsusdur, qiymətləndirmədir. Yəni, bunlar da tarixdir, bunlar da qeyd oluna bilər. Deməli, mənə deyin görüm, illik planı hazırlayarkən hansı strategiyadan istifadə edirik? Geriyə planlamadan müəllimə. Yəni, geriyə planlama strategiyasından istifadə etmiş oluruq. Geriyə planlama strategiyasının ardıcıllığını sayaq. Təlim nəticəsi, qiymətləndirmə, öyrənmə. Bəli, təlim nəticəsi, qiymətləndirmə, öyrənmə. Siz mənə deyin görün, bu ardıcıllıq şərtdir? Bəli, müəllim. Bəli, əlbəttə ki, mütləqdir. Ardıcıllıq şərtdir. Bax, bunlardan deyirəm ki, resurs, inteqrasiya, daha sonra istifadə etmiş olduğumuz iş üsulları, iş formaları hansına aid ediləcək? Təlim nəticəsinə müəllim. Yox, bax, bu dedik ki, 3 hissədən ibarətdir. Sinif üzrə təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Bax, indi mən deyirəm ki, bu 3 hissənin hansı hissəsinə aid ediləcək inteqrasiya, iş usulu, iş formaları? Başa düşmədim onu. Deyirəm ki, bu geriyə planlama strategiyasını dedik ki, 3 hissədən ibarətdir. Birinci gəlir sinif üzrə təlim nəticəsi, ikinci gəlirdi qiymətləndirmə, üçüncü öyrənmə fəaliyyəti. Bax, bunların hansının içərisində yer alacaq iş üsulları, iş formaları, resurslar, inteqrasiya? Onlar qiymətləndirmədədir. Yox, öyrənmə fəaliyyətində. Biz öyrənmə fəaliyyətinə əsasən işimizi qururuq da, məsələn, hansı iş üsulundan istifadə edəcəyik və bunlar nəyə xidmət edəcək?
təlim müəssisəsi. Bəli, təlim nəticəsində. Bax, öyrənmə fəaliyyətinizin qurarkən təlim nəticəsini nəzərə alaraq qurursunuz. Məsəl üçün, deyək, bu gün sizdə şagirdlərdə, məsəl üçün, deyək ki, surət hərəkə qabiliyyətini formalaşdırmaqdırsa, siz durub çeviklik qabiliyyətini formalaşdıra bilməzsiniz. Məqsəd nədir? O məqsəd üzərində də fəaliyyət qurursunuz. Və hansı resursdan, hansı inteqrasiyadan, hansı iş formasından istifadə edəcəksiniz də bu öz əksini tapır öyrənmə fəaliyyətində xidməti nəyə edəcək? Xidməti mən İndi dedik. təlim Bəli, təlim nəticəsinə xidmət etmiş olur. Müəllim illik planda dəyişiklik edə bilər. edə bilər, bəli müəllimə. Dəyişiklik yox. Tarixdə edə bilər. Tarixdə edə bilər, mövzuda edə bilər. İnteqrasiya əlavə edə bilər, inteqrasiyalar qrupunda və yaxud Standart əlavə edə bilər. bəli, standart əlavə edə bilər. Biz nəyə toxuna bilmərik ümumiyyətlə? Biz alt standarta toxuna bilmərik. Bəli, alt Dövlət standart. qoyduğu standart. Toxuna bilmərik. Deyirəm ki, deməli, belə deyək ki, qiymətləndirmə hansı planda öz əksini tapır? Qiymətləndirmə müəllimə hər ikisində. Bəli, Mövzu illikdə, gündəlikdə. Yəni, birində yazmaya bilərik bunu. xeyr müəllimə, ikisində də yazır. Deyək ki, bu günləri dedik ki, surət hərəkə qabiliyyətini yazır. Yəni, sizin planınızda surət hərəkə qabiliyyətdir. Siz götürüb onu, Bəli müəllim. məsəl üçün, çeviklik qabiliyyəti olaraq yaza bilərsiniz jurnalda. Xeyr müəllimə. Bəli, baxın, bunu da yadda saxlayırıq ki, ümumiyyətlə, yoxlama da gələndə gəlir 3 dənə nüansa baxır. Yazmış illiyin, gündəliyin, illik, gündəlik və jurnal. Bir-birini tamamlamalıdır. Anlamalıdır, bəli müəllim. Yəni, məsəl üçün, gündəlikdə yazmış olduğum mövzu da illikdə də o əks olunmalıdır. Onunla bərabər həm də jurnalda da olmalıdır. Daha sonra siz mənə deyin görün, motivasiya nədir? Motivasiya Qarmağa keçirmək kimidir. İşimizin 50% əgər düzgün şəkildə təşkil olunubsa, bu mərhələmiz əlbəttə ki, yəni düzgün şəkildə icra etmişiksə, işimizin 50%-ni icra etmişik. Slaydlardan, müxtəlif vasitələrdən, açıq tipli suallardan istifadə edərək, hər hansı bir maraqlı bir hekayə danışaraq belə şagirddə maraq motivasiya yarada bilər. Hər hansı bir açıq sual anlayaraq belə, hər hansı bir resurs yoxdur deyək əlimizdə. Yəni, hər hansı vasitələrlə onları dərsə cəlb eləməkdən söhbət gedir. Bu hansıydı deyirdik ki, əgər müəllim dərsin bu mərhələsini icra etmirsə, deməli, qidanın çeynəmədən udulmasıdır sanki. o refleksiyadır. Bəli, şimdi elə bir refleksiyası aparılır da, şagird nəyi öyrəndi, hansı biliyə sahib oldu, əvvəl nəyi bilirdi. Yəni, bu kimi nüanslardan istifadə etmiriksə, deməli, müəllim bilməyəcək də sonda şagird hansı bilik bacarığı əldə etmiş oldu. Sonda belə deyək də, şəxsi fəaliyyətin inkişafı qiymətləndirilməsi də. Bəli, şagird hansı biliyə bacarığa sahib oldu. Və bu zaman həm də onlarda metakognitiv bilik inkişaf edir, tənqidi təfəkkür inkişaf etmiş olur. Belə Əkbər müəllim, çox sağ olun. Türkan müəllim, sual cavabı xidmət edəcəksiniz. Kəmalə Quliyeva, əl qaldırmışsınız, buyurun. Axşamınız xeyir müəllimə. Hər vaxtınız. Mən bəzən sizə qulaq asıram, çox sağ olun. Çox gözəl izah edirsiniz. Düz mən çox vaxt qoşula bilmirəm, başqa fəndən də qoşuluram, ona görə üst-üstə düşür. Ona görə dedim, sual cavab edəriz, görüm. Necə bilirəm nəyəm bu suallarda. Sual cavab edərəm, eybi yoxdur. Planlaşdırma nədir dedik? Planlaşdırma müəllimin yol xəritəsidir. 2 gün olur planlaşdırma. İllik planlaşdırma, gündəlik planlaşdırma. İllik planda nələr öz əksini tapır?
Mövzular, standartlar, deməli, tarix, səhət, sonra inteqrasiya. Aha. Daha sonra siz ümumiyyətlə vahid plan varmı? Xeyr. Ölçü üzrə yox. Daha sonra yəni bu məktəbdən məktəbə dəyişə bilər. Məktəbə dəyişilə bilir. Siz mənə deyin görüm. Deməli, geriyə planlama strategiyasından hansında istifadə olunur? İllik yoxsa gündəlik? Geriyə planlama hər ikisində. Hər ikisində. Ardıcıllığı sayaq. Təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Öyrənmə fəaliyyəti nəyə xidmət edir? Öyrənmə fəaliyyəti başa düşmədim. Öyrənmə fəaliyyəti. Bax, dedi ki, təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Bu öyrənmə fəaliyyətimizi nəyin əsasında qururuq? Təlim nəticəsini. Əlbəttə ki, qiymətləndirmə bəs? Qiymətləndirmə də öyrənmə fəaliyyətinin əsasında qiymətləndirmə verilir də, elədir. Qiymətləndirmə də təlim nəticəsinə xidmət edir. Məsələn, bugün mənim məqsədim şagirdlərdə esse yazmaq bacarığını formalaşdırmaqdırsa, mənim fəaliyyətim də odur, qiymətləndirməm də odur. Buna görə deyirik ki, öyrənmə fəaliyyəti də, qiymətləndirmə də təlim nəticəsinə xidmət edir. Düzdür, məsələn, ardıcıllıq şərtdir. Sinif üzrə təlim nəticəsi, qiymətləndirmə, öyrənmə fəaliyyəti. Lakin biz axırdan başlayırıq. Əvvəldən təlim nəticəmiz müəyyən olunur, lakin işimizi axırdan başlayırıq. Öyrədirik, qiymətləndiririk, sonunda çatırıq. Nəticə çıxarırıq. Müəllim planda hansı dəyişikliklər edə bilər? Müəllim təbii ki, planda mövzuları dəyişə bilər, vaxtı dəyişə bilər, standart əlavə edə bilər. Gündəlik plana nələr daxildir? Gündəlik planda mövzudur, standartdır, inteqrasiyadır, saatdır, sonra tarixdir, sinifdir, təlim nəticəsidir. Təlim nəticəsi. Daha sonra siz mənə deyin görüm, deməli, qiymətləndirmə hansı plan düzəkçisini tapır? Təlim İllikdədir, yoxsa gündəlikdədir? Hər ikisində, hər ikisində. Daha sonra siz mənə deyin görüm, deyirəm, reallaşması nəzərdə tutulan əsas standart hansı plandadır? Alt standart. Əsas standart. Əsas standart. Hər ikisində, yoxsa illikdə? Heç birində. Əsas standart heç birində. Əsas nəzərdə tutulan əsas standart heç birində qeyd edilir. Alt standart. Birinci standart, daha sonra alt standart qeyd olunur, amma əsas standart qeyd olunur. Sonra siz mənə deyin görüm, deməli, motivasiya mərhələsi nədir? Motivasiya deməli, şagirdi deməli qarmağa keçirməkdir, dərsə cəlb etməkdir, ruhlandırmaqdır. Yəni, belə. Bəli, bəs refleksiya? Refleksiya dərsin axırında verilir, yəni keçirilir, belə deyək. Yəni, bugün görə uşaq dərsin axırında hansı, nə biri əldə etdi, nə qazandı bu dərsdən keçdiyimiz dərsdən. Təhlil edir də, təhlil edir. Bəli, nə öyrəndi, nə qazandı, nə bacardı. Daha sonra deyirəm, qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürülməsidir. Refleksiya. Deyirəm, şagirdlərdə maraq motivasiya yaradır, ümumiyyətlə dərsə cəlb olunmasıdır. Motivasiya. Motivasiya üsullarından cümlə kökləri nə idi? Bax, onlarda biraz mən çətini çəkəcəm. Onda o hissələr baxarsız, olur. Çətini çəkəcəm. Çox sağ olun, Cəmal əmə. Çox sağ olun. Siz də varmısınız. Deməli, burada qaldı müəllimlərimizdən, müəllim idi, bayaq dedim. Türkçə müəllimi siz, Sənan müəllimdir. Bir-iki müəllim də var ki, yazmışdınız mənə ki, gələndə sual cavab edərsiniz, yaxşı.
Belə. Başlayaq, müəllimlər işləyin tezdir.